Salam dəyərli izləyicilər, Sumqayıt şəhəri 6-cı mikrorayondayıq. Bina 20 mənzil 15 ünvanındayıq. Bu ünvanda yaşayan Şəhid Zalov Vidadinin həyat yoldaşı Şıxıyeva Məfkürə xanım kanalımıza müraciət edibdir və problemləri olduğunu bildirir. Hər vaxtınız xeyirli olsun xanım. Hər vaxtınız. Buyurun, problemi danışın. Mən Şıxıyeva Məfkürə, Zalov Vidadinin birinci həyat yoldaşıyım. Mənim müəyyən bir problemlərim var. Mən Müdafiə Nazirinə səslənirəm, Cənab Prezidentimə səslənirəm, Mehriban xanım sizə səslənirəm. Bir qadın olaraq məni əzib tapdalıyorlar ki, mənim yiyəm yoxdur deyənə. Mən bir xəstə uşaqla bu evdə kirayədə qalıram. Hə, kirayədə yaşayırsınız siz bu evdə? Bəli, mən evdə kirayədə qalıram. Mənim aldığım təqaüd yarı kirayə, yarı uşağın müəyyən problemləri, amma yenə də çatdıra bilmirəm, işləyə bilmirəm. Çünki uşaq təkdir, bax, xanım yoxdur. Mən çarəsiz vəziyyətdəyəm. Və mənim qaynaqlarım. Uşağınız var da xanım, bəli, mənim bir qızım var, 7 yaşına çatmamış, 9 yaşında bir qızım var, Nilay Zalova. Mənim qaynatam mənə zəng vurub deyir ki, torpaq var, ona qol çək. Bu torpaq da 7 il bundan qabaq satılıbdır. Sadəcə olaraq sənədləri dəyişmək üçün sən indi ona qol çək və rəsəyidən imtina elə. Mən də bununla bağlı Asan xidmətə müraciət elədim. Asan xidmət mənə dedi ki, xeyr, torpaq təzədir, şəhidə görə verilibdir, torpaq indi satışa çıxır. Əgər mənim torpağım varsa, mənim şəhidimin torpağı varsa, bu torpaqdan bir sot da mənə versin. Mən dedim o torpağın üstə yaşamağım mənə daha yaxşı olar. Nəyin ki bu kirə pulu verməkdənsə. Onu mənə çox görürlər. Məni sıxırlar, məni əzirlər. Kimlər sizi sıxır? Kimlər əzir? Atası Zalov Vidadi Nizami oğlu. Şəhidin atası. Bəli. Zalov Nizami Qurban oğlu. Məni əzir. Ata statusundan istifadə edir. Və mənə deyir ki, qol çəkməsən sənin status əlindən alacağıq. Bir şey deyirəm, Mehriban xanım, qadın həmrəyliyi olaraq mənim səsimə səs verin. Mənim prezidentim, mənim səsimə səs verin. Müdafiə naziri. Mənim səsimə səs verin, mənə imdad edin, mən çıxılmaz vəziyyətdə, mən başa düşmürəm, mənim icra başçısını bəyən prezident seçir, mənim qaynatam ki seçmir, abidin mənim qaynatamın sözünə hərəkət edir, amma məni belə başa düşən yoxdur, mən çıxılmaz vəziyyətdəm, mən aldığım təqadü kiriyə verim, uşaq oxudum, uşaq böyüdüm, ya özüm yaşayım, neyim mən, necə eləyim, mənə yol görsədim, mənim yoldaşım rəhmətə getməmişdən qabaq bunlar yox idi, bizim problemimiz yox idi, o insan bizə dayaq idi, mənim dayağım getdi, məni hamı tapdaladı, olmaz belə. Mən məcbur qalıb sizin kanala müraciət elədim. Sağ olsunlar, mənim səsimə səs verdilər. Buradan prezidentim, sizə səslənirəm, xahiş edirəm, mən çıxılmaz vəziyyətdəyəm, mənə yardım edin. Mənim haqqım, hüququm, mənim qadınlığım tapdalanır. Mənim mənliyim tapdalanır. Bu qədər olmaz. İcra başçısının yanına gedirsən, o deyir, mənim şəhidim deyil. Bunun yanına gedirsən, qaynatama görə məni qəbul etmirlər. Mən çıxılmaz vəziyyətdəyəm, mən bir xəstə uşaqla, mən küçədə qalmışam. Mənim səsimə səs verin, çox xahiş edirəm, mənə imdad edin, mən çıxılmaz Oradan da vəziyyət çox acınacaqlıdır, durum çox acınacaqlıdır. Dəyərli izləyicilər, xahiş edirəm videomuzu bəyənin, maksimum paylaşın. Ümidvarıq ki, xanım, sizin də səsiniz birbaşa prezidentimizə çatar. İnşallah. Sizə dəstək olunur, kömək olunur. Və buna biz çox ümidliyik, inanırıq. İnşallah ki, yaxşı olar, mənim prezidentim mənim haqqımı yerdə qoymaz, mənim səsimi belə nahaq yerdə qoymaz, susulsun. Xahiş edirəm prezidentim, yalvarıram mənim səsimə səs ver. Olmaz, valla olmaz, mən də qadınam, mən də insanam, mənim yiyəm yoxdur, deyə hamı məni tapdalayır. Əlbəttə ki, qarşı tərəfin də fikrini və dinləməyə hazırıq, yayınlamağa hazırıq. Əgər qarşı tərəfin də fikri olarsa, kanalımıza yayınlamağa hazırıq. Bəyənin, paylaşın dəyərli izləyicilər, kanalımıza abunə olun.